Hər vaxtınız xeyir, dəyərli və əziz kanalımın üzvləri və qonaqları. Bugün sizinlə diyetadan danışırıq. Bayramlar keçdi, indi arıqlanma vaxtıdır. Gördüyünüz sudur. Susuz həyat var mı? Yox. Nə ağac yaşayır, nə çiçək, nə böcək, nə də biz. Ona görə su dünyanın ən dəyərli, qiymətli nemətlərindən biridir. Su və hava. Ne kadar pul verseniz, eğer su ve hava yoktursa siz yaşayabilmezsiniz. Ne pul, ne güç, hiçbir şey sizi xilas edebilmez. Su ve hava en vacib unsurlardan biridir. İnsan için, yer kürəmiz için elbette ki. Lakin çox adam su xoşlamır. Elə mən özüm de. Ta ki, mən özüm için belə bir, necə deyim, açılış eləmədim özüm üçün. Baxın, bu suyu mən çox ləzzətlə içirəm. Həddindən artıq ləzzətli sudur. Onu da özüm hazırlayıram. Siz de onu eləyə bilərsiniz. Buna nə pul lazımdır, nə bir güc lazımdır. Bir dənə butulkanı götürürəm və bunu su ilə doldururam. Hardan? Krandan. Adi krandan gələn su. Bu şəkili bura niyə qoymuşam? Sual eləyə bilərsiniz. Görürsünüz, burada qar dənələrinə oxşayır bunlar. Bunlar buzlanmış suların da içindən götürülüb, mikroskop altında baxılmış deməli şəkilləridir buzun. Cürəbəcür insanlar, cürəbəcür şəraitdə, cürbəcür sözlər deyərək və ya musiqi salınıb, özləri mahnı oxuya-oxuya, mızıldaya-mızıldaya su doldurub buzladıblar və daha sonra o su əriyə, həm mikroskopun altında baxılıb, sonra da əriyəndən sonra tərkibi yoxlanıb, hamısının şəkili, tərkibi tamamilə başqa-başqa nəticələr verib. Ona görə suyu doldurun və qoyun buzxanaya. Baxın, bu isə bu ağacın özünün içindən keçən fikirlərlə yaranmış. Buz mənə elə gəlir, bilmirəm, bəlkə mən bunu bir xəyal kimi təsəvvürümə gətirirəm ki, ağac öz-özündə yəqin fikirləşirdi ki, ay bir tez yaz gələydi, mən də yarpaq açaydım, buzlar yarpaq şəklindədir. Bilmirəm, bəlkə doğrudan da belədir. Baxın, indi mən sizə bu suyu necə hazırlayıram, onu göstərəcəyim. Mütləq plastmas butulkadan istifadə edin. Burada şişə butulka sizin xeyrinizə olmaz. Çünki o buzxanada partlayar. Plastmas butulkaya suyu doldurun. Sonra butulkanı basın. Artıq suyu biraz boşaldın başından. Və qapağını bağlayın. Görürsünüz nə qədər bastım. Haradasa bir 2-3 xörək qaşığı əskiydi buradan su. Və bunu aparıb qoyacağım buzxanaya. Ən azı axşamdan səhərə qədər ya səhərdən axşama qədər. Buna heç bir şey olmaz. Nə partlamaz, nə çatlamaz. Lakin qəşəcə buzlayar. Bax, gördüyünüz kimi. Sonra onu götürürəm və qoyuram bir dənə boş qabın içinə. Çünki o mütləq tərləyəcək və o damcılar nə süfrəmi yaş eləməsin, nə masama dağılmasın. Eşidirsiniz? Qaşıqla vurdum. Takka-tak takkılayır. Daş kimi də olur. Fikir de verseniz, butulka düppədüzdür. O benim elimle bastığım eğrilikler yoktu. Niye göre? Çünkü su buzlayanda genişlenir ve onu yer kalmak için biz onu böyle basmıştık ki o bizim hatta plastmas butulkanda bazen çatladar, partladar. Neye göre? Ona görə ki, o özünə yer eləməlidir. Enlidir butulkanın. Butulka möhkəm deyilsə, o mütləq partlayır. Ağzına qədər doldurub bağlamışsınız bəlkə. Yəni, suyun çıxmağa yeri yoxdursa, o partlayacaq. Və yenə də suyumuz hazırdır. Tamına baxsanız, görəcəksiniz ki, əriyəndən sonra, görəcəksiniz ki, nə qədər ləzzətli bir su alınıb. Amma eyni sudur, krandan doldurmuşsunuz. Yox, desəz ki, mən heç bu suyu da içmək istəmirəm. Onda bir dənə alma, limon, xiyar, nanə, məsələn, görürsünüz, şüyüd sizin köməkçiniz ola bilər. Reyhan, tərxun, yəni ətirli otlardan və ya meyvələrdən istifadə edə bilərsiniz. Baxın, almanı kəsirəm, qabığını soymuram, elə bu cürə atıram suyun içinə.
Ben suyumu içirəm. Siz de belə yoxlayın. Görün nə qədər ətirli, ləzzətli bir su olacaq. Söhbət orasındadır ki, siz ora almanı xırda xırda doğramamışsınız. Ancaq bir parça atırsınız onun içine. Güzel ətri olur. Su özü de tamlı olduğu için içməli olur. Veya alma xoşlamışsa limon, limon xoşlamışsa xiyar bir dilim. Ve almanın yanına mən indi şüyüdüm budağını da salacağım. Doğramıram ha. Siz de doğramayın. Ancak onun ətri gəlir siz için de. İndi mən götürüp içeceğim onu. Nane olsaydı lap yaxşı olardı. Ama nanem yoktu. Mən onu dünən işletmişim. Şüyüdden almanın karışığı ne güzel ətir verirmiş. Çok güzel. Yok. Deyirsiniz ki, mən hoşum gəlmir elə şeyden. Onda darçın atın, çubuq darçın veya qərənfil atın. Yani her halde bunlardan hiç olmasa birinden hoşunuz gelecek. Veya bir gün birini, bir gün birini istifade edip 5 gün ərzində günde sizden 1 litre, litre yarım su içmeyi xahiş edeceğim. Ne vaxt? İndi mən sizə resepti deyəndə görəcəksiniz nə vaxt. Birincisi, səhər, axşam mütləq heç olmasa yarım stəkan için. Qalanını isə, davamını isə sonra deyəcəm. Deyəcəksiniz, bu nə dəsmal, köhnə dəftərdir, ağzı burnu əyri, qıraqları qatdalaqlı. Bu dəftərin 45 yaşı var. Üstündəki isə ondan biraz cavandır. Mənim, necə deyim sizə, İnstruktorandan sonra da bu dəftər əmələ gəldi və mən nəsə pişirmək istəyəndə, hardansa nəsə öyrənəndə mütləq ora yazırdım. Və burada tortdan tutmuş xörəklərə qədər, nə bilim, duzlu şeylərə qədər hər şey var, amma məni maraqlandıran, baxın, bu vərəqdir. Bu vərəqdə 6 resept var, diyeta uyğun, 6 diyeta var daha doğrusu. Bu dəftərdə isə o diyetalara uyğun xörəklər və şirniyyatlar, nə bilim, cürəbəcür şeylər var. Diyeta o demək deyil ki, siz həmişə ac qalmalısınız. Diyeta o deməkdir ki, sizin mədəniz dolu olmalıdır, amma süfrədən həmişə bir azacıq ac qalxmaq lazımdır. Baxın, bu vərəqdə 6 diyeta var. 6 diyetadan birincisini mən sizə yazacağım. Qalan 5-ini isə deməli o diyetaya əməl eləyib bir müddət keçəndən sonra o birisinə keçirsiniz. Və belə-belə axıra gedib çıxacağım sizlə. Mən bu diyetanı sizə niyə görə verirəm? Çünki mən onu illərdir özüm yoxlamışam özüm üçün. Həmişə qışdan yaya keçəndə yazda çalışmışam ki onu yerinə yetirim. Hər il deməyim lazım olanda. İndi axırda mən öz çəkimi də sizə deyəcəyəm. Belimin ölçüsünü də deyəcəyəm. İndi isə baxın, neynəmək lazımdır. Səhər durursunuz və dişinizi fırçaladıqdan sonra bir fincan qəhvə içirsiniz, şəkərsiz. Yox, qəhvə xoşlamırsınızsa, onda bir pür rəngi çay için. Yenə də şəkərsiz. Yəni qəndsiz heç dişləmə qənddə istifadə eləmirsiniz. Daha sonra üstündən bir 10-15 dakika geçirdikten sonra bir yarım stekan su için ağzınızı yakalayın. İşe gelirse işe gidin, evde size öz işinizle meşgul olun. Üstündən 2 saat geçti, 3 saat geçti. Hissedirsiniz ki mədəniz artık acıb ve götürürsünüz 100 gram kəsmi yiyirsiniz. Kəsmi az yağlı veya tamam yağsız olsa çok güzel olur. Eğer kesme yoktuysa onu peynirle əvəz edebilirsiniz. Kalan peynir ise onu 50 gram yiyeceksiniz. Çünkü onlar yağlı olur. Ve üzerinden biraz geçirdikten sonra bir alma yiyebilirsiniz. Şirin olması daha yaxşıdır. Yine de arada acıdırsa su için. Daha sonra günorta yemeğe gelir. Günorta yemeğinde pişmiş et veya toyuq veya balık İncuşka ne olur olsun ama kızarmış yok. Duzu olmamalıdır, yağı da olmamalıdır. Onu geçerce oturursunuz, yavaş yavaş çiğniye çiğniye yiyirsiniz.
Uzun müddət çeksin. 5 dəqiqə belə hoppa eləyib udub durmayasız. Yavaş yavaş yiyin ki, mədənizdən qabaq beyniniz doysun, gözünüz doysun və daha sonra mədəniz doysun. Çünki onun üstündən də hardasa yarım stəkana yaxın, daha doğrusu üstündən yox, əvvəlcədən bir yarım stəkan, bir stəkan su içə bilərdiniz. Yəni su için, sonra yeməyinizi yiyin. Hardasa yine 1-2 saat geçecek, siz acacaksınız ve burada da kəsmikdən ya peynirden istifadə edə bilərsiniz. Peyniriniz yağsız olsun, yadınızdan çıxmasın. Əgər sarı peynirlərlə əvəz edirsinizsə, yəni qalan peynirlərlə əvəz edirsinizsə, onda onu yarı bay yarıya 100 qram isə 50 qramını yiyəcəksiniz, 50 qramını isə saxlayacaqsınız. Gəldi çıxdıq axşama. Axşam yeməyini adətən deyirlər 6-dan sonra, 7-dən sonra yemirlər. Amma indi devran dəyişib. Görürsünüz gecə saat 2-də yatırsınız. Deməli 1-də yatırsınız, 12-də yatırsınız. Yatmamışdan 2 saat, 3 saat əvvəl yeməlisiniz. Nə yeyirsiniz? Qatıq. Doğa da ola bilər, qatıq da ola bilər, yoğurt da ola bilər. Buyurun yiyin. 200-250 ml. Yəni bir dolu çay stəkanda bizim stəkanlarımızla. Ona qəşəcə yiyirsiniz. Yenə də gedib dişinizi fırçalayırsınız. Yanınıza bir stəkan su döküb qoyursunuz və başınızı qoyursunuz. 2 saat əlbəttə keçəndən sonra başınızı qoyub yatırsınız. Şəkildə gördüyünüz xanım kimi arıqlanmayacaqsınız. Yox. Təəssüf edirəm. Amma həftə ərzində 3 kilodan 5 kiloya qədər arıqlayacaqsınız. Bəli, birinizin də ölçüsü dəyişəcək. Ona görə qabaqcadan mənim kimi siz də tərəziyə qalxın. Baxın 70 kiloya. Amma 5 ay bundan qabaq 61 kilo idim. Mənim bu şirniyyatlar görürsünüz neçə kilo çəkimi artırır. Belimin ölçüsü isə indi hal-hazırda 96'dır. Görə bir həftədən sonra nə olacaq? Mən onu da sizə mütləq yazacağam və siz onu görəcəksiniz. İndi isə sizinlə xudahafizləşmək istəyirəm. Və özünüzdən muğayat olun. Arıqlanmaq istəyirsə, riayət edin. Çörək, qızarmış, şirin, bulka, Piçeni, kalbasa, gazlı içkiler, bunlar hamısı size qadağandı bu hafta. Gelen hafta ise inşallah bakarız neyineceği. Hele sizinle hudafizleşirəm. Sağ olun, sağlıkla kalın, özünüzden müfayet olun.